Artıq 3 ildir ki, azadlığına qovuşan torpaqlarımızda böyük quruculuq və bərpa layihələrinin icrası getdikcə sürətlənir. 44 günlük vətən müharibəsində qazanılan qələbə sayəsində ölkəmiz tarixin inkişafının 20 miqyaslı bərpa quruculuq layihələri ilə səciyyələnən dayanıqlı sülhə, tərəqqiyə əsaslanan yeni mərhələsinə qədəm qoydu. Ölkəbaşçısının göstərişləri ilə Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarının sürətlə dirçəlməsinə, əhalinin dayanıqlı məskunlaşmasına və davamlı iqtisadi fəaliyyətin təmin olunmasına, həmin ərazilərin yüksək inkişaf etmiş regiona çevrilməsinə xidmət edən məqsəd yönlü və geniş miqyaslı layihələrin həyata keçirilməsinə başlanılıb. Dövlət başçısının müvafiqsərəncamı ilə işğaldan azad edilmiş ərazilərə böyük qaydış Azərbaycanın 2030-cu ilədək 5 milli prioritetindən biri kimi müəyyən olunub. Prezident İlham Əliyevin ərazilərə müntəzəm səfərləri, infrastruktur layihələrinin əsasının qoyulması, təməl qoyma mərasimləri bərpa quruculuq işlərində və böyük qayıdışa göstərilən diqqətin təzahürüdür. Füzuli-də və digər Qara Bağ və Şərqi Zəngəzur bölgəsində yerləşən şəhərlərdə gedən işlər budurdan da geniş miqyaslı işlərdir və bunun mənbi də Azərbaycan mənbi. Yəni biz heç kimdən 1 manat kömək istəndəmişik. Prezident İlham Əliyevin Qaraqov və Şərqi Zəngəzur səfərləri zamanı strateji infrastruktur obyektləri işə salınır, yenilərinin təməli qoyulur. Bununla da 30 ildə düşmənin yağmaladığı, dağıdaraq viran qoyduğu yurt yerlərimizə yeni nəfəs gəlir. Şəhər və kəndlərimizdə həyat yenidən dirçəlir. İşğaldan azad edilmiş ərazilərin mina və partlamamış hərbi sursatdan təmizlənməsi, istehsal və xidmət infrastrukturunun qurulması, iqtisadi fəaliyyətin, o cümlədən nəqliyyat kommunikasiya xətlərinin bərpası istiqamətində mühüm layihələr həyata keçirilib. Müasir texnologiyalar əsasında ağıllı şəhər və ağıllı kəndlər inşa olunub. Əhalinin dayanıqlı məskunlaşmasını, həmin ərazilərin yüksək inkişaf etmiş regiona çevrilməsini şərtləndirən amillər diqqətə saxlanılıb. Bütün bu infrastruktur tədbirlərinin reallaşdırılması nəticəsində Azərbaycanın 30 ilə yaxın bir dövr ərzində işğal altında qalan torpaqlarında bu gün bir coşğunluq yaşanır. Zəngilan, Laçın və Füzulinin yurt yuva həsrəti ilə yaşayan keçmiş məcburi köçkünlər məskunlaşdırılır. Bu günədək bərpa işlərinə Azərbaycan büdcəsindən 7 milyard dollar həcmində vəsait sərf edilib. Yeni batı ilə üçün isə planlaşdırılan minimum büdcə 2,4 milyard dollar həcmində nəzərdə tutulub. Biz azad edilmiş ə, ə, ərazilərdə ən müasir texnologiyaları tətbiq edirik. Bu artıq ə, reallıqdır. Bunu mən müharibə başa çatandan dərhal sonra bəyan etmişdim və bunu bu gün hər kəs görə bilər. Bütün bu işləri biz görəcəyik və bildiyiniz kimi ə, heç kimdən asılı olmayaraq Öz vəsaitimiz hesabına, heç kimə müraciət etmədən, heç bir kredit götürmədən biz bu işləri görəcəyik. Və bu işləri görmək üçün əlbəttə ki, biz uzun illər işləmişik. Uzun illər həm torpaqlarımızı azad etmək üçün ordumuzu gücləndirmişik, həm hə post-muharibə dövründə quruculuq, bərpa işlərini görmək üçün şərait yaratmışıq, imkanlar yaratmışıq, texniki imkanlar, intellektual potensial, kadr potensialı və maliyyə resursları. Müvafiq dövlət proqramına əsasən Qaraqov və Şərqi Zəngəzurda ilkin mərhələdə 8 şəhər, 8 qəsəbə və 84 kəndin bərpa edilməsi nəzərdə tutulub. Prezident İlham Əliyevin iştiraki ilə 29 yaşayış məntəqəsinin təməli qoyulub. Bütün bu sadalananlar dövlətin əsas prioritet məsələləridir.